Salam əziz kanal izləyicilərimiz. Bugün yeni bir mənzilimiz çıxıb satışa. Mənzil yerləşir Xırdana şəhərinin mərkəzində, bazara, yola, astanovkaya, poliklinikaya, tibb mərkəzinə yaxın ərazidə. Hal-hazırda mənzilin qonaq otağındayam. Mənzilimiz 12 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Tam yaşayışlı binadır. Qaz, su, işıq, internet sistemi hamısı mövcuddur və işlək vəziyyətdədir. Bura mənzilin qonaq otağıdır. Gördüyünüz kimi qonaq otağında 2 dənə geniş pəncərəsi var. Mənzil şəxsi istifadə üçün təmir olunmuş mənzildir. Yəni satmaq məqsədi ilə təmir olunmuyor. Keçək mənzilin digər otaqlarına. Bura mənzilimizin bir yataq otağı. Düz bazara yaxındır, yəni bazarın girəcəyinə yaxındır mənzilimiz. Keçək digər otağa. Bura mənzilimizin ikinci yataq otağı. Mənzil 12 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Ümumi sahəsi 101 kvadrat metrdir. Bura mənzilimizin mətbəxidir. Gördüyünüz kimi geniş mətbəxi var. Mətbəxdən eyvana çıxışdır. Sanitar qovşağı ayrı-ayrılıqdadır. Aksesuarlar yerləşdirilib. Gördüyünüz kimi səliqəli təmir olunmuşdur. Bina tam yaşayışlı binadır. Bura mənzilimizin holudur. Belə geniş holu var, yəni dəhlizi var. Yəni burada qardirob yığmağa çox gözəl geniş yerdir. İstepol olunub mənzil. Belə geniş koridoru var. Çəkib sizə təqdim etmək istəyirəm ki, yəni burada qardirob qoymağa geniş yeri var. Bir daha qeyd edirəm, mənzilin ümumi sahəsi 101 kvadrat metrdir, 3 otaqdan ibarətdir. 12 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Videomuza baxıb kanala abunə olmağı və bəyənməyi unutmayın. Əgər sizin də əlinizdə satılası mənzilləriniz, evləriniz varsa bizə müraciət edə bilərsiniz. Satışda sizə köməkçi ola bilərəm. Öncədən təşəkkürümü bildirirəm. Çox sağ olun.